Azərqaz İstehsalat Birliyi vətəndaşların iş bazarları aldanmaması üçün müraciət edib. Birliyin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Ceyhun Səfərov açıqlamasında bildirib ki, bəzi iş bazarları smart tipli sayğacıları oğurlayıb, əhalinin az yaşadığı ərazilərdə satırlar. Bir müddət əvvəl İctimai Birliyi Bakı Regional Qazın Satışı Departamentinin əməkdaşları tərəfindən NZS qəsəbəsində smart tipli qaz sayğacılarının olmaması aşkarlandı. Araşdırma aparıldı və məlum oldu ki, o sayğacılar orada hansı işbazlar tərəfindən quraşdırılıb. Onlar başqa ərazidən sayğacıları oğurlayıb burada quraşdırıblar. İşbazlar sayğacılara müdaxilə edib, insanlar qazdan istifadə ediblər, hər ay gəlib vətəndaşdan razılaşdığı məbləği alıblar. İnsanları hər dəfə bir bahanə ilə aldadıblar ki, yaxın vaxtda kartınızı verəcək, nəticədə vətəndaşa kart verilməyib. Çünki hər bir sayğıca görə abonentə bir kart kodlaşdırılır. Belə hal aşkarlanandan sonra əraziyə müdaxilə etdik. Araşdırma aparılarkən müəyyən faktlar üzə çıxdı. Sayğacın hər birinin mərkəzi bazada öz kodu nömrəsi var. Bu sayğacıların bir qismi vaxtı ilə ayrı-ayrı ünvanlardan oğurlanan smart tipli qaz sayğacıdır. İctimai Birliyin rəsmisi vətəndaşları diqqətli olmağa çağırıb, onları aldatmağa çalışan işbazlar olarsa, o zaman hüquq mühafizə orqanlarına məlumat versinlər. Bu yaxınlarda bu tip qaz sayğacı oğruları cinayət məsuliyyətinə cəlb edildilər. Qaz sayğacını oğurlayan Suraxana və Nəsimi rayon sakinləri 3 il müddətinə azadlıqda məhrum olundular. Bu insanlar 2018-19-cu illərdə 3 qəsəbədə Qala, Şüvalan, Türkanda yerləşən evlərdən 93 qaz sayğacı oğurlayıb. Hesab edirik ki, belə halların işə olunması bu işlə məşğul olanların fikrində dönüş yaradacaq.